18 sentyabr. Azərbaycanın dahi bəstəkarı Üzeyir Hacıbəylinin dünyaya göz açdığı gün ölkəmizdə Milli Musiqi Günü kimi qeyd olunur. Bugün münasibətilə hər il Azərbaycanın müxtəlif bölgələrində silsilə tədbirlər keçirilir. Mədəniyyət Naziri Anar Kərimov, Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəyli və bir qrup mədəniyyət və incəsənət xadimi Fəxri Xiyabana gələrək, Üzeyir Hacıbəyli, Müslüm Maqamayev, Rəşid Behbudov, Fikrət Əmirov, Niyazi və Bülbülün məzarlarını ziyarət ediblər. Çox sevinirik ki, bugünkü Üzeyir Hacıbəyli deməli, musiqi gününü eyni zamanda da Şuşada da qeyd edirik və bugün Şuşada da bizim bir konsertimiz olacaq və beləliklə də bu şəxsiyyətin, bu görkəmli şəxsiyyətin və digər Şuşadan olan mədəniyyət, ictimaiyyət xadimlərimizin ruhları şaddır ki, onlar öz mədəniyyətinə, öz torpaqlarına qovuşublar.